Biz Acıdərə dağın zirvəsindəyik. Bura 924 metr dəniz səviyyəsində hündürdədir. Bu Acıdərədə burada 18-ci ildə Qafqaz İslam Ordusu döyüşlər keçirdi və burada şəhidlər verib. Adətən Türk şəhidləri üzərində kurqanlar qurulurdu. Biz də qərara aldıq ki, bu zirvədə şəhidlərimizin ruhuna belə bir kurqan quraq, belə bir qala tikək və onların ruhuna belə bir qala qurub onlara rəhmət diləyək. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.